Lənkəranda baş tutan seminar müşavirə 3 bölgə üzrə 11 rayonu əhatə edirdi. Seminarda Dövlət Əmək Müfəttişliyi Xidməti İdarəsinin rəis mavini Səbihu Hüseynov bildirdi ki, bədbəxt hadisələrin qarşısını almaq üçün maarifləndirmə işləri daimi olaraq aparılır. Bu kimi hallar baş verdiyidə isə İnzibati Xətalar Məcəlləsində müəyyən edilmiş maddəyə əsasən cərimə nəzərdə tutulub. Diqqətə çatdırıldı ki, ötən il ərzində aşkar edilən hüquq pozuntuları ilə bağlı adiyyatı işə götürənlərə tətbiq olunmuş cərimələrin 50% dövlət büdcəsinə ödənilib. Bir çox təşkilatlarda əməyin mühafizəsi və texniki təhlükəsizliyi üzrə mütəxəssislərin bilik səviyyəsinin qənaətbəxş olmadığı nəzərə alınaraq, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən ilin noyabrından ölkədə ilk dəfə olaraq əməyin mühafizəsi üzrə tədris kurslarının təşkilinə başlanılıb. Məqsəd sağlam və təhlükəsiz iş şəraitinin yaradılması, gələcəkdə baş verə biləcək bədbəxt hadisələrin qarşısının alınması və Respublika üzrə bu texniki təhlükəsi işinlə əlaqədar bütün rayonlarda, şəhərlərdə, bölgələrdə təhlükəsi iş 10 günü qeyd olunubdur. Bu 10 gün müddətində maarifləndirmə işləri aparılacaq. 26 yanvar tarixindən 5 fevrala qədər keçirilməsi nəzərdə tutulan müşavirə artıq 8 regionda baş tutub. Nuranə Tərlanqızı, Hicran Şükürov, Lənkəran.